Elbette ki, karatenin olimpiyada 2020-ci ildə olimpiyada daxil olub və biz orada inşallah qismət olsa iştirak ediyoruz. Bu çox sevindirici haldır. Çünki biz bizdən qabaq karatistlerimiz, Dünya Avropa çempionları 1996-cı ildən bu anı gözləyiblər və qismət olur ki, qismət olarsa 2020-ci ildə Yaponiyada keçiriləcək yay olimpiya oyunlarına daxil olunacaq və əlbəttə ki, bu ağızda demək asandır və nəticə vermək çox çətindir. Olimpiyada idmanların, yarışların şahıdır və biz bildiyimizə görə karatədə 5 çəki var və 3-ü olimpiyadada olunacaq və hələ ki, hər çəkidə 10 nəfər buna da lisensiya almaq lazımdır və bütün karateistlər bir-birinə qatışacaq və öz gücümüzü sınayacaq. Bu tək mənim sevincimdə karatenin olimpiya olmağında, yəni bu bütün Azərbaycan karateistlərin və dünya karateistlərin sevincidir və bayramıdır. Düzdür, bayram olundu və bayram olunaraq orada çempion olmaq ondan güzel şey. Mən bilən həyatda yoxdur mənim üçün sırf idmanla bağlı və düşünürəm ki, düzdür, artıq mənim yaşım nisbətən idman sayəsində çox olsa da 31 yaşım var və 2020-ci ildə 35 olacaq və çox insanlar deyə bilər ki, Rafael karateni bağlı gənclərimiz gəlir. Gənclərimiz gəlir, sağ olsunlar, gözüm üstə yerləri var, amma ki mənim nə qədər canım suludur, Azərbaycan bayrağını yuxarı qaldıracağım və himnimizi səsləndirəcəm və mən bilirəm ki, mənim orada iştirakımda tək mənim əziyyətim deyil, ailəmin və müəllimlərim çox böyük əziyyəti var və olacaq. Düşünürəm ki, biz sözümüzü 2020-ci ildə və 2020-ci ilə qədər bizim yarışlarımız var və yeri gəlmişkən bizim Azərbaycan idmançılarımız indi Braziliyada keçirilən olimpiya yay oyunlarında iştirak edirlər və hamısına Allahdan kömək diləyirəm, arzu edirəm və arzu edəcəm ki, vətənə qızıl medallarla və medallarla dönsünlər bütün Azərbaycan xalqını və sevindirsilən bayrağımızı səsləndirsilər və fürsətdən istifadə edib prezidentimiz cənab İlham Əliyev cənablarına çox sol verir ki, idmana böyük dəstəyi var və dəstəyi var və bunun ardı gəlir və biz də ardı gəlmişkən öz əlimizdən nə gəlirsə onu edəcəyik və qələbələrimizlə bütün prezidentimizi və xalqımızı sevinəcəyik. İlk növbədə karatenin olimpiya oyunlarına daxil olunmasında 2020-ci ilə bütün milli komandamızı başda rəhbərliyi olmaqla federasiyanın rəhbərləri və bütün Ümumdünya Karate Federasiyasının idmançıları hamını təbrik edirəm və inşallah bütün idmançılara uğurlar arzulayıram. Karatenin olimpiyadaya daxil olunması əlbəttə ki, hamı üçün böyük bayramdır. Mən öz adımdan deyə bilərəm ki, mənim üçün də həm bayramdır, həm də böyük stimul oldu ki, gələcək yarışlarda nəticələrimizi doğrulduq. Yəni, mən Avropa və Dünya Çempionatında finalist olmuşam, gümüş medal qazanmışam, birinci medal qazanmışam, komanda üzrə çempion olmuşam. Amma indidən sonra yəni, çalışacağım ki, bu nəticələri ən azından təkrarlayım və ondan da yüksək nəticə əldə edeyim. Qarşıda bizi Dünya Çempionatı gözləyir və əsas yarışlardan biri İslam Həmrəliyi oyunları gələn il Bakıda keçiriləcək bu oyunlara. Biz həm bu oyunlara, həm də Dünya Çempionatında biz var gücümüzlə, tam heyətlə hazırlaşırıq. Başda məşqçilər heyəti və baş məşqçimiz Rəhman Ötəmov olmaqla bütün məşqçilər məşqdən yəni rəhbərliyi altında çalışıb bu yarışlarda ən yüksək nəticələri əldə edəcəyik və mən yəni təşəkkürümü bildirmək istəyirəm ki, bizim federasiyamız, federasiyanın rəhbərliyi Yaşar Bəşirov, assosiasiyanın rəhbərliyi Ülvi Quliyev, Füzuli Musayev, bu müəllimlər yəni karatenin bugünkü gündə bu səviyyədə qalmasında böyük əziyyətləri olub və biz də onların əziyyətlərini yerdə qoymayacaq və mən şəxsən bu yerə çatmağımda mənim öz müəllimim Şahin Xudaverdiyevə də çox sağ ol bildirmək istəyirəm ki, yəni 20 ildir ki, artıq o mənim yəni şəxsi müəllimim kimi həmişə mənə dəstəkdir. Neçə illər boyudur biz olimpiya həsrəti ilə yaşamışıq biz idmançılar. Xüsusilə də karate idman növü. Ona görə ki, nə qədər çalışırdıq, karate heç vaxt olimpiyada daxil olmurdu. Amma 2020-də karatenin olimpiyada daxil olması bizə doğrudan da böyük güc, qüvvət verdi, stimul verdi. Bizim üçün ən böyük
xoşbəxtçiliyi olacaq ki, biz Azərbaycanın bayrağını, himnimizi Olimpiyadada, Tokyoda inşallah dalğalandıraq, səsləndirək himnimizi. Ən böyük şərəfli işlərdən biri olacaq və bütün gücümüzü, qüvvəmizi qoyacaq ki, bu məqsədə nail olaq. Nəhayət ki, karate də Olimpiya oyunlarına salındı. 2020-ci ildə Tokyoda çox ümidvaram ki, biz də iştirak eləyəcəyik. Bütün karateçilər kimi mən də çox sevinirəm. Təbii ki, o yarışa məsuliyyət 1-5 artıb, çünki karate indiyənə kimi yox idi. İndi salınıbsa, bizim üzərimizdə böyük məsuliyyət var. Təbii ki, o yarışa lisenziyalar qazanmaq lazımdır. Yəni, asanlıqla getməyəcək. İnşallah, inanıram ki, lisenziyalarımızı qazanarıq. Gedib olimpiya oyunlarında da iştirak eləyərik, medallar qazanarıq. Təbii ki, olimpiya kimi bir çox yarışlarımız var. Dünya çempionatı var bu ilin axırı. Məşqlərimiz məhz onun üzərindədir. Məşqləri hazırlaşırıq və 2017 İslam oyunları da məhz Bakıdadır. Bizim üzərimizdə böyük məsuliyyət var. İnşallah orada da nəticə verərik, himnimizi səsləndirərik.